Salam YouTube, Qrafon online'dır. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək, videoları paylaşmaq kifayətdir. Videonu izlədiyiniz vaxt ərzində ekranın sağ yuxarı küncündə bu işarəyə daxil olaraq bizim səs vermələrimizdə iştirak edə bilərsiniz. Getdik. Budur, bazarda uyğun qiymətə optimal flaqmanlar gözləyənlərin vaxtı gəlib çatdı. Nəhayət ki, bazara kompromissiz smartfonlar gəldi. Əziz dostlar, əgər sizin məqsədiniz top smartfonları ucuza almaqdırsa, sizi təbrik edə bilərik. Kimlər ki Samsung S20, Huawei P40, Xiaomi Mi 10, Note 10 və s. düşünürdülərsə, bu kontent onlar üçün çox maraqlı olacaq. İlk öncə deyim ki, kontentin əvvəlində nəyə görə kompromissiz sözünü işlətdim. Çünki həqiqətən də 2020-ci il başlayandan texniki xarakteristikalarında mənfi olmayan qajetlər bazara çıxmayıb. Götürək elə Xiaomi Mi 10 və Note 10. Bu smartfonlar texniki göstəricilərinə görə yazılarda maksimum olsa da, bəzi cəhətlərdən yazılarda olanlardan tam əksini təşkil edir. Hər iki smartfon 108 megapikselli fotomatrisa ilə təchiz edilir. Yazılara görə hər iki cihaz ideal şəkil çəkməlidir. Amma realda isə 108 megapikselli kameralar özlərinin tam potensialını aça bilmədi. Ola bilsin Xiaomi'nin əməliyyat sistemi olan MIUI 11 hələ də istifadə olunan avadanlıqlar üçün optimallaşdırılmayıb. Bəs qiymətlər? Əvvəllər Xiaomi smartfonları flaqman killerləri adını alsalar da, daha doğrusu sonuncuların bazar qiymətləri Xiaomi şirkətinə xas olmayacaq dərəcədə yüksək olması artıq bu şirkətin fanatlarını qorxutmağa başladı. Bazarda Mi 10 smartfonlarının baza hissəsinə görə 1000 avro, Mi Note 10 isə 900 avro qiymətə təqdim olunması orta büdcəli, qiyməti münasib olan smartfonların istehsalına lüzum yaratdı. Əvvəlki illərin istehsalı olmuş OnePlus 7, 7 Pro, 7T həm qiymətinə, həm texniki göstəricilərinə görə optimal smartfonlar hesab edilirdi. Məsələn, əgər istifadə etdiyim OnePlus 7-ni nəyə görəsə dəyişmək istəsəm, çox çətinlik çəkərdim. Bazarda olan Samsung S20 elə də pis cihaz deyil. Dizayn və kaputaltı təchizatına görə əladır. Lakin qiymətlərinə gəldikdə isə baza hissəli S20 1200 avrodur. Mən isə bunun nəyə görə belə dəyərdə olmasını düşünə bilmirəm. Bəlkə ola bilsin yeni nəsil 5G şəbəkələrinə görədir. Amma sizə onu da deyim ki, bizim mobil sektorda 5G şəbəkələri o qədər də aktual deyil. Bəli, ekran tezliyinin 120 Hz olması, batareyasının 5000 mAh olması da var. Amma əməliyyat sistemi olan One UI 2 hələ də bu texniki göstəricilərə optimallaşmaması müəyyən çətinliklər yaradır. Əsasda belə böyük ölçülü batareyanın səhərdən axşama kimi davam gətirməməsidir. Amma sadəcə 5G-yə görə 1200 avro ödəmək ağla batan bir iş deyil. Yuxarıda dediklərim Huawei P40, Xiaomi smartfonlarına da aiddir. Məsələn, Huawei P40 Pro. Bunda da hamının bildiyi Google servislərinin olmaması ilə yanaşı, stereo səsin olmaması qiymətinin 1200 avrodan olmasını əsaslandıra bilməz. Xiaomi Mi 10 smartfonunun 1000 avro olmasının əsassız dedikdə isə sudan qorunma sisteminin olmamasını qeyd etməklə göstərmək olar. Yenə də bu mənfi cəhətlərinə qiymətin $700 civarında olması ilə göz yummaq olardı. Bu baxımdan Oppo Find X2 və X2 Pro'ları misal gətirmək olar. Üstəlik, naqisi şarjın olmaması da onun qiymətinin bazarda 1200 avro olması müsbət qarşılanmır. Bir sözlə hara baxırsan mənfilərlə doludur. Əsas mənfidə olan təbii ki qiymətlərdir. 5G gəldi, qiymətlər qalxdı. Koronavirus gəldi, qiymətlər kəllə çarx oldu. Yenə də deyirəm, əgər siz prinsipial olaraq bazarda optimal məsələlərin həlli üçün qajet istəyirsinizsə, o yoxdur. Daha doğrusu 14 aprel 2020-ci il tarixinədək yox idi. Bu tarixdə daha bir Çin istehsalçısı olan OnePlus özünün 8-ci nəsil smartfonlarını təqdim etdi. Əgər siz bu smartfonlarla tanış deyilsinizsə, sizə ciddi olaraq məsləhət görərdim ki, onunla yaxından tanış olasınız. Budur, qarşılayın OnePlus 8 və OnePlus 8 Pro. Gəlin əvvəlcə bu smartfonların bir-biri ilə olan fərqini, sonra bazarda rəqabət apardığı brendlərlə fərqini araşdıraq. Nəyə görə Pro versiya öz ölçülərinə görə kiçik qardaşından fərqlənir? OnePlus-ın dediyinə görə 8 bazarda ən kompakt smartfon həllidir. Daha dəqiq sizin təsəvvür edə bilməniz üçün deyim ki, OnePlus 8 iPhone 11 Pro-dan azacıq böyükdür. Dizaynə görə Oppo Find X2-ni çox xatırladır. Displeyinin axarlı olması və ergonomikası ilə bütövlükdə Find X2 ilə tam oxşardır. Fərqli cəhətləri də var. Məsələn, kameraları sol küncdən mərkəzə gətirilməsi. 8 Pro 8-dən fərqli olaraq TOF kamera və lazer fokuslanma cihazı ilə təmin olunur. Rənglər baxımından isə OnePlus, Xiaomi, Samsung və digər bazar iştirakçıları kimi təcrübələr aparmadı. Yaşıl, göy, qara rəng 8 Pro-da,
qara, yaşıl və ulduz sayrışması rəngləri adi OnePlus 8-də təqdim olundu. Gözə çarpacaq dəyişkənliklər isə smartfonun ön hissəsindədir. Kamera indi ekranın sol küncündə dəlik formasında təqdim olunur. Bunu da başa düşmək olar. Bu dizayn bazarın son tendensiyasıdır. IP68 sudan qorunma sisteminin qurulması üçün OnePlus periskop tipli frontal kameralardan imtina etməyə məcbur oldu. Onu da deyim ki, sudan qorunma sistemi ancaq Pro versiyalarda var. Lakin stereo səs hər iki modelə aiddir. Kaput altı parametrlərinə diqqət yetirək. Çünki bazarda olan digər modellərdən kaput altı elementlərinə görə OnePlus 8 fərqlənir. Diqqətinizi 8 Pro'nun ekranına yönəltmək istərdim. OnePlus smartfonlarda kütləvi istehsalı üçün yüksək tezlikli ekranlarını tətbiq edən ilk şirkət olmuşdu. Bura əlbəttə ki, Razer Phone, ROG Phone tipli oyun smartfonları aid deyil. Bir neçə ay əvvəl OnePlus yeni displeyləri təqdim etmişdi. Bu displeylərdə yüksək rəngin əks edilməsi, QHD icazədə 120 Hz tezliklərin olması da göstərilmişdi. Bu tipli displeyləri OnePlus özünün yeni 8 Pro smartfonlarına tətbiq edib. Adi modifikasiyalı smartfon azacıq aşağı, Full HD icazəli 90 Hz tezlikli ekranlar təmin olunub. Əməliyyatların sürətinə isə 865-ci Drakon cavabdehliyi daşıyır. Əlbəttə ki, əsas aksent bazarın başqa oyunçuları kimi OnePlus 5G mobil şəbəkələrinə yönəldib. Daimi yaddaş UFS 3, operativ yaddaş Low Power DDR5. Pro versiyalı OnePlus Oppo Find X2-də olduğu kimi əsas və ultra geniş kameralardan istifadə edib. Bu kameralarda öz növbəsində DxOMark reyting sisteminin göstəricilər siyahısında ikinci yerdə dayanır. Düzdür, bu reyting göstəriciləri blogerlər tərəfindən qəbul edilməsə də, bu smartfonların dəmir işçilikləri bazarda ən innovativ sayıla bilər. Təqdimatda daha bir funksiyanın olması aydın göstərildi. Bu da kameraların HDR rejimdə çəkilişlərin edə bilməsidir. Əlbəttə ki, bu funksiya ancaq Pro'lar üçün nəzərdə tutulub. Adi 8-in kameralarının parametrlərini siz ekranlarınızda görürsünüz. Akkumulyatorları ilə də OnePlus bizə sürpriz etdi. Bu onların 4510 mAh Pro versiyada, 4300 mAh isə 8-də olması deyil. Bu naqilsiz şarj cihazının tətbiq edilməsidir. Pro modifikasiyası üçün naqilsiz şarj 30 W'lıq olacaq. Smartfonlarda naqilli şarj eyni gücdə olan adapter vasitəsilə həyata keçiriləcək. Bunun belə olmasını mən də anlaya bilmirəm. Yeni flaqmanlar haqqında olan məlumatlar bunlar idi. OnePlus 8-lərin sizin marağınızı çəkib-çəkməməsini ancaq səsvermə nəticəsində biləcəyik. Odur ki, bizim səsvermələrimizdə aktiv iştirak edin. Biz axı əsas məqamı unutduq. Bu da əlbəttə ki, qiymətləridir. Burada isə 2 məqam var. $699 OnePlus 8-in baza modifikasiyasına görə overbahadır. Sudan qorunma sisteminin olmaması, köhnə kamera sisteminin, naqilsiz şarjın olmaması bu qiyməti əsaslandırmır. Amma 8 Pro üçün $899 qiymətdə olması, bazarda bu modifikasiyada olan smartfonlar içərisində ən aşağı qiyməti məhz OnePlus təqdim edir. Məncə siz bunu özünüz də araşdırıb daha düzgün qərar verə biləcəksiniz. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.